Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Qadında cəsarət, cürət, mənlik olmalıdır. Bu keyfiyyətlər də hər qadında yoxdur. Kişi onlara ilk dəfə əl atanda şikayət edə bilərdilər. Bəlkə yaxşı pul qazandıqlarına görə işdən çıxmaq istəməyiblər. Amma həmin o anda qadın kişini məhkəməyə verməli, yığışıb bir yerdə ondan şikayət edə bilərdilər. Deyirlər ki, 12 qadındır. Şikayət etsəydilər, bu məsələdə ortalığa çıxmazdı. Redaktor Aza xəbər verir ki, bu sözleri Yeni Sabah Aza hüquq müdafiəçisi Dilara Əliyeva adına Qadın Hüquqları Müdafiə Cəmiyyətinin sədri Novella Cəfəroğlu FHN-də baş verən intim video qalmaqalını şərh edərkən deyib. O bildirib ki, ilk növbədə bu çox çirkin məsələdir. Bugün bu millətin qazi, qiymət artımı və s. mühüm dərdləri qutarıb bu məsələni ortalığa atıblar. Kim atıbsa Allah ona lənət eləsin. Cəmiyyət bu çirkin əməli müzakirə edir. Bu ölkədə Azərbaycan millətinə məxsus olmayan şeylər baş alıb gedir. Onun yayanın da ata-anasına lənət olsun. Bunu uşaq, qadın, kişi izləyir. Düzdür, qadınlar ləyaqətsizlik edib, bunu da hər kəsin ayağına yazmaq olmaz. Hər ailə bir-birinə oxşamır. Bu başqalarının da ailəsində problemlərə gətirib çıxarda bilər. Nəticədə qadın alçalır. Videodakı polkovnikə mən kişi deyə bilmərəm. O, çox ləyaqətsiz və vəhşidir. Novella Cəfəroğlu bu məsələdə qadınların şantaj olunma ehtimallarını yüksək olduğunu da diqqətə çatdırıb. Əgər həmin kişi videonu çəkib kiməsə göstərirsə, deməli bu qadınları şantaj edirmiş. Bu ləyaqətsizin qadınları şantaj etməsi ehtimalı yüksəkdir. Hər bir müəssisədə nəsə çatışmamazlıqlar ola bilər. Qadınları şantaj edərək bu hərəkətə boyun əydirib, hər şey ola bilər. Amma bunu ictimailəşdirmək olmaz. Bunu təhlükəsizlik orqanları tapmalıdır. Novella Cəfəroğlu qısa salmaq üçün bu cür əməllərin olmasını pisləyib və davam edəcəyini də istisna etmir. Belə hadisələr Azərbaycanda olmamalıdır. Kimlərsə elədirsə, bunu dəb halına gətirmək olmaz. Bunu qisas formasının kimi hamı bir-birini edəcək. Bu, həm də qadınları alçatmaqdır. Həmin qadınların ailəsi, uşağı var. İndi cavan qızların davranışlarında problemlər var. Mən o qadınlara haqq qazandırmıram. Bu, heç bir idarədə, heç bir müəssisədə olmamalıdır. Kimsə Kəmaləddin Heydərova sataşmaq üçün bunu edib. O ehtimal da var ki, qadınlar işini qorumaq üçün bu təklifə razılıq veriblər. Şikayət etsəydilər, bu məsələ də ortalığa çıxmazdı. Bütün hallarda qadınların şantaj olunduğuna inanıram. Cavan oğlandır, polkovnik, şöbə müdürüdür. Bunların ondan asılacağı var idi mi? Hər bir məqamda asılı olma məsələsi ortalığa düşür. Qadın özündə cürət tapıb bundan imtina edə bilərdi. Bundan sonra başqalar da diqqətli olub belə hərəkətlər etməzlər deyə bildirib.